سبب ضبنا ve biz Müəyyən bu düzləşə bilərik daha doğrusu. Ona görə də sahibkarlıq fəaliyyətində bu biznes ideyanın ortaya çıxmasından öncə mütləq şəkildə gənc sahibkar ümumiyyətlə istənilən bir sahibkar bazar araşdırması aparmalıdır. Müştəri seqmentini dəqiq təhlil etməlidir. Biznes planları deməli uzun müddətli olmalıdır və orada biznes planda bütün bu deməli nüanslar, rəqiblər, seqmentin inkişaf dinamikası və o cümlədən də gəlir və xərclərin planlaşdırmasını düzgün aparmalıdır ki, gələcəkdə bu biznesin mənfəəti nə qədər ehtimal olunur, bunun xərcləri nə qədər ehtimal olunur, hansı rəqiblərlə biz bazarda üzləşəcəyik və bu seqmentin gələcək inkişafı hansı templə yüksəlir və yaxud enir. Bu baxımdan da biznes ideyayla başlayan deməli gənc sahibkar ilk riskini elə bu mərhələdə düzgün qiymətləndirməlidir ki,